Salamlar uşaqlar. Bugün baxırıq ədəbiyyatın nəzəriyyəsinə. Ədəbiyyat nəzəriyyəmiz ilk öncə əlbəttə ki, şifahi xalq ədəbiyyatından başlayacağıq. Məncə heç də çətin mövzu deyil şifahi xalq ədəbiyyatı. Başlayaq görək nədir şifahi xalq ədəbiyyatı. Ümumiyyətlə ən birinci ədəbiyyatdan və ədəbiyyatın dövrlərindən, ədəbiyyatın yaranıb inkişaf eləmə yollarından danışacağıq. Sonra da şifahi xalq ədəbiyyatı ilə bağlı əsas məsələlər, yəni ümumi hər şeydən danışacağıq. Başlayaq ədəbiyyatdan. Ədəbiyyat həyatı obrazlı şəkildə əks etdirən söz sənətidir. Yəni bunun ən qısa və ən yadda qalan tərifi budur. Həyatı obrazlı şəkildə əks etdirən söz sənəti nədir? Ədəbiyyatdır. Ədəbiyyatımızın, bizim ədəbiyyatımızın, Azərbaycan ədəbiyyatının tarixləri var. Ədəbiyyatımız 3 dövrə bölünür. Tarixdə eyni olduğu kimi tarixdə necə bölürük? Qədim daş dövrü, orta daş dövrü, yeni daş dövrü olmaqla bölünürdü səhvim yoxdursa. Ədəbiyyatda da eyni şəkildə ədəbiyyatın dövrləri bölünür. Qədim dövr, orta dövr və yeni dövr olmaqla. Ədəbiyyatın qədim dövrü ən qədim zamanlardan, yadda saxlayaq, ən qədim zamanlardan 13-cü əsrə qədər olan hissədir. Ən qədim zamanlardan 13-cü əsrə qədər davam edən dövr qədim dövrdür. Orta dövr 13-cü əsrdən, yəni biri başlayır, biri bitir, o birisi başlayır deyə yadda saxlamaq asan olar məncə. 13-cü əsrdən 17-ci əsrə qədər olan dövr orta dövrdür. Yeni dövr özü isə 3 mərhələyə bölünür. Birinci mərhələ, ikinci mərhələ və üçüncü mərhələ olmaqla. Birinci mərhələ 17-18-ci əsrlərdir yeni dövrdə. Deməli 17 və 18-ci əsrlər. Mən niyə belə yazıram? İkinci mərhələ yalnız 19-cu əsrdə əhatə eləyir. Üçüncü mərhələ isə 20-ci əsrin əvvəlləridir. Üçüncü mərhələ isə 20-ci əsrin əvvəlidir yeni dövrdə. Deməli, ədəbiyyatımızın tarixini ümumiləşdirək. Qədim dövr 3 dövrə bölünür ümumiyyətlə. Qədim dövr ən qədim zamanlardan 13-cü əsrə, orta dövr 13-cü əsrdən 17-ci əsrə, yeni dövr 3 hissəyə bölündü. Birinci mərhələsi 17-18, ikinci mərhələsi yalnız 19, üçüncü mərhələsi də 20-ci əsrin əvvəlini əhatə elədi. Bir də var bizim burada bonus olaraq yeni dövr. Eyni ilə tarixdə necə ki bölürük, ən axırda eneolit dövrü var, əlavə orada eneolit dövrü. Deməli, paleolit var, paleolit idi, neolit idi, mezolit idi, nəsə də belə. Paleolit var, neolit var, mezolit var, ən axırda da eneolit olaraq bölünür tarixdə. Eyni ilə ədəbiyyatda da 3 dövrə bölünür. Əlavə elə bil tarixdəki eneolit buradakı ən yeni dövr kimi yadda saxlayın. Buranın da ən yeni dövrü 2 hissəyə bölünür. Yəni 2 mərhələyə bölünür. Ən yeni dövrün birinci mərhələsi 1950-yə qədər olandı. 1950-yə qədər olandı. Ən yeni dövrün ikinci mərhələsi isə 1950-dən 1950-dən indiyə kimi olandı. Yəni 1950-dən hal-hazırki dövrümüzə qədər davam edən ədəbiyyat da ən yeni dövrün ikinci mərhələsinə aid olan ədəbiyyatımızdır. Deməli, bu bizim ədəbiyyatımızın tarixi. İndi keçirik ədəbiyyatımızın yaranma və inkişaf eləmə yollarına. Ədəbiyyatımız, Azərbaycan ədəbiyyatı indiyə kimi 2 yolla yaranıb və inkişaf eləyib. Şifahi yolla və yazılı yolla. Şifahi yolla yaranan ədəbiyyat və inkişaf eləyən ədəbiyyat adından da məlum olduğuna görə şifahi xalq ədəbiyyatı, yazılı yolla yaranıb inkişaf eləyəndə yazılı xalq ədəbiyyatı adlanır. Yazılı ədəbiyyat, yəni şifahi ədəbiyyat və yazılı ədəbiyyat. Şifahi ədəbiyyat nədir, yazılı ədəbiyyat nədir? İndi onların fərqlərindən danışaq. Şifahi xalq ədəbiyyatı yazılı ədəbiyyatdan daha qədimdir. Hər halda tarixdən nə qədər tarixlə inteqrasiya elədim. Tarix dərsindən də bilirsiniz ki, birinci nitq, sonra isə deməli yazı yaranıb. Ümumiyyətlə bu Azərbaycan dilində də belədir. Bilirsiniz, ən gec yaranan yazımız hərfi yazıdır. Düzdürmü? Ən gec yaranan yazımız fonoqrafik hərfi yazıdır. Və buradan da bilə bilərik ki, birinci şifahi nitq, ondan sonra isə yazı yaranıb. Ona görə deyirik ki, şifahi xalq ədəbiyyatı şifahi şəkildə nitqlə yarandığına və inkişaf elədiyinə görə daha qədimdir. Yazılı ədəbiyyat isə daha sonra yaranıb. Şifahi xalq ədəbiyyatı çox variantlıdır, yazılı ədəbiyyat isə tək variantlı deyirik. Bu nə deməkdir? Şifahi xalq ədəbiyyatı dildən dilə keçərək yayılıb, yaranıb və inkişaf eləyib. Və buna görə də çox variantlılığı olub onda. Məsəl üçün, çox sadə bir nümunə deyək. Məncə belə
ən loru dildə izah eləmək belə rahat olar ki, məsəl üçün mən bir şeir deyirəm. Tutaq ki, bir şeir parçası deyirəm. Mən bu şeir parçasını Bakı ləhcəsi ilə deyirəm. Sən bu şeir parçasını gedib 5 nəfərin içində Şəki ləhcəsi ilə deyirsən və avtomatik çox variantlılıq yaranır. Mən bunu yazılı şəkildə yazmadığıma görə sən bunu dəyişdirib də deyə bilərsən. Yəni heç kim bilməyəcək ki, bunun əsli nə olub. Heç kim bunun əslinin nə olduğunu bilməyəcək. Çünki dildən dilə keçib. Yəni hamı eşitdiyinə inanır da, düzdürmü? Onun elə eşidənlər elə biləcək ki, hə, bu elə Bakı ləhcəsi ilə yazılıb. Mən dediyimi bilənlər elə biləcək ki, hə, bu elə Şəki ləhcəsi ilə yazılıb, məsəl üçün. Tutaq ki, deyirəm. Amma yazılı ədəbiyyatda belədir ki, mən bunu Bakı ləhcəsi ilə yazmışamsa, sən bunu oxuyanda da Bakı ləhcəsini oxumaq məcburiyyətindəsən. Çünki faktiki olaraq qabağında sübut var. Amma şifahi ədəbiyyatda çox variantlılıq var. Çünki dediyim kimi dildən dilə keçərək yaranır və inkişaf eləyir. Şifahi ədəbiyyat aid olduğu dövrə məxsus adət-ənənələri qoruyub saxlayır. Dediyimiz kimi deyəcəyik şifahi xalq ədəbiyyatından danışanda ətraflı şəkildə. Şifahi xalq ədəbiyyatı xalqın dünya görüşünü, adət-ənənələrini qoruyub saxlayır və bizə qədər çatdırır. Şifahi xalq ədəbiyyatının müəllifi məlum olmur, yazılı ədəbiyyatda isə müəllif məlum olur. Şifahi xalq ədəbiyyatında müəllif niyə məlum olmur? Çünki dediyim kimi, məsəl üçün mən burada 5 nəfərin içində bir dənə şeir parçası deyirəm. Həmin o 5 nəfərdən biri də bunu bəyənir, gedir başqa bir 5 nəfərin içində deyir, başqa bir ortamda, qrupda deyir. Və nə olur? Avtomatik məndən eşidənlər bilirlər ki, bunun müəllifi mənəm. Ondan eşidənlər elə bilirlər ki, bu şeirin müəllifi odur. Başa düşdünüz necə? Yəni məlum olmur ki, mən loru dildə anlatmağa çalışıram ki, rahat olsun. Yəni məlum olmur ki, bunun müəllifi kimdir? İndi hərə dediyim kimi öz eşitdiyinə inanır da. Yəni ağızdan ağıza, dildən dilə keçərək yayıldığına görə və yarandığına, inkişaf elədiyinə görə heç kim bunu bilməyəcək ki, bunun əsl müəllifi kim olub. Bu məchul şəkildə qalacaq. Bir də var ki, yazılı ədəbiyyatda yazılı şəkildə yazırsan, axırda da məsəl üçün öz adını qeyd eləyirsən. Ki, çox ədəbiyyat nümunələrində biz görürük lirik əsərlərin məsəl üçün bir çoxunda şair öz adından istifadə edir, öz təxəllüsündən istifadə edir və s. Önəmli deyil. Nəticə etibarilə yazılı şəkildə olanda konkret şəkildə bunun müəllifi bilinir. Amma şifahi ədəbiyyatda dildən dilə keçərək yaranır. Yəni kim hardan bilsin ki, bu sözü kim deyib? Ona görə şifahi xalq ədəbiyyatının müəllifi məlum olmur. Anonim ədəbiyyat da adlanır bizim şifahi xalq ədəbiyyatı. Anonim də nə deməkdir? Yəni müəllifi məlum olmayan. Dil və üslub xüsusiyyətlərini qoruyub saxlamır. Şifahi xalq ədəbiyyatı yarandığı dövrün dil və üslub xüsusiyyətlərini qoruyub saxlamır, yazılı ədəbiyyat isə qoruyub saxlayır. Bu da yenə şifahi və yazılı söhbətindən asılıdır. İndi keçək şifahi xalq ədəbiyyatının özündən danışaq. Şifahi xalq ədəbiyyatı bir digər adı ilə, ləqəbi ilə folklor da adlanır. Deməli, şifahi xalq ədəbiyyatının ləqəbi nə oldu? Folklor. Şifahi xalq ədəbiyyatı xalqın adət-ənənəsini, dünya görüşünü, tarixini həmin dövrdəki bizə əks elətdirir. Şifahi xalq ədəbiyyatı bizə bütün insan duyğuları aşılayır. İnsan duyğular dedikdə sevinç, kədər, qəm, qüssə, təəccüb kimi insana məxsus bütün duyğuları biz şifahi xalq ədəbiyyatına məxsus olan əsərlərdən duya bilərik. Şifahi xalq ədəbiyyatı, ümumiyyətlə Azərbaycan folkloru tarix etibarilə ümumi türk folklorunda mühüm yer tutur. Şifahi xalq ədəbiyyatının həyata əks etdirmə baxımından 3 növü var. Hansı növlərdir? Lirik, epik və dramatik növlər. Yadda saxlayın. Şifahi xalq ədəbiyyatının həyata əks etdirmə baxımından 3 növü var. Lirik, epik və dramatik növlər. Lirik növ burada əsas tərənnümdür. Bu tərənnüm təhkiyə məsələsində yazılı ədəbiyyatda daha geniş danışırıq. Yenə də hər ehtimala qarşı testlərdə qarşımıza çıxar deyə deyirəm. İlk təsvir və təhkiyə. Deməli, nə oldu? Bir dəqiqə, təsvir və təhkiyə. Deməli, lirik növdə əsas tərənnüm, epik növdə əsas təsvir və təhkiyə, dramatik növdə isə əsas əyani göstərmədir. Əyani göstərmə. Bu niyə belə eləyir ki? Qələm sürüşürək. Nəsə. Dramatik növdə əsas əyani göstərmədir. Deməli, şifahi xalq ədəbiyyatının lirik növündən başlayaq. Şifahi xalq ədəbiyyatının lirik növündə 3 dənə janr var. Nəğmə, mahnı və bayatı. Nəğmə janrı nədir? Nəğmə janrı özü məzmun və mövzu cəhətdən yadda saxlayın. Forma yox, məzmun və mövzu cəhətdən 5 hissəyə bölünür.
Nəğmə məzmun və mövzu cəhətdən 5 hissəyə bölünür. Əmək nəğmələri, mövsüm nəğmələri, qəhrəmanlıq nəğmələri, mərasim və məişət nəğmələri. Əmək, mövsüm, qəhrəmanlıq, mərasim və məişət nəğmələri. Başlayırıq əmək nəğmələrindən, çünki nəğmənin ən qədim növü əmək nəğmələridir. Ümumiyyətlə şifahi xalq ədəbiyyatının ən qədim nümunəsi deyəndə siz məsəl üçün holavarlar və sayaçı sözləri, yəni əmək nəğmələrini nümunə kimi götürə bilərsiniz. Başlayaq holavarlardan. Əmək nəğmələri özü də məzmun cəhətdən 2 hissəyə bölünür. Holavarlar və sayaçı sözlər olmaqla. Başlayaq holavarlar nədir? Holavarlar əkinçiliklə bağlıdır. Əkinçi, cütçü öz ağır əməyini yüngülləşdirmək məqsədi ilə əvvəllər holavar oxuyurmuş. Cütçü öküzə olan güvənini holavarlarda əks etdirir. Və holavarların açar sözləri nələrdir? Kötan, kələk, kəl, cüt, öküz, hoda, hodaqçı tipli sözləri gördüyümüz bir kupletlik, yəni bir bəndlik şeirləri biz şeir parçalarını holavar kimi qəbul edirik. Holavarların forma xüsusiyyətləri bir bənddən, 4 misradan, 7 hecadan ibarət olurlar və A, B-A şəklində qafiyələnirlər. Gəlin baxaq. Öküz, öküz, xan öküz, dırnaqları qan öküz. Sən kötana gücü ilə, mən də deyim can öküz. Deməli, biz də dedik, əkinçiliklə bağlı olur və yadda saxlayın, əkinçiyə müraciətlə oxunmur bunlar. Yenə öküzə müraciətlə oxunur. Baxın, dedik ki, 4 dənə misra. 1, 2, 3, 4 dənə misra var. Dedik ki, bir bənd formasındadır. 4 dənə misradır, bundan əlavə olmur. Elə bir bənd formasında olur. Dedik ki, 7 dənə heca var. Saitlərə əsasən sayırıq. 1, 2, 3, 4, 5, 6, 7. Görürsünüz? 7 dənə sait var. Deməli, hər misrada 7 dənə heca var və qafiyəsi də A, B şəklindədir. Öküz, öküz, xan öküz, dırnaqları qan öküz. Sən kötana gücü ilə, mən də deyim can öküz. Baxın, xan, A, qan, A, bir də can, A. Bu isə fərqlənir, güc. Burada qoyursan B. A, A, B, A şəklində qafiyələndir. Aha, bu bizim holavarlarımız. Nədir? Deməli, əkinçiliklə bağlıdır. Öküzə müraciətlə oxunur. Cütçü öküzə olan güvənini əks elətdirir. Açar sözləri kötan, kələk, kəl, öküz, cüt, cütçü, hoda, hodaqçı tipli sözlərimizdir. Baxın, burada öküz açar sözümüz elə bu holavarda işlənmişdi öküz sözləri. Biz buradan bilirik ki, holavardır. Sonra gəlir sayaçı sözlər. Sayaçı sözlərdə heyvandarlıqla, əsasən qoyunçuluqla bağlı olur. Sayaçı sözlərdə çoban ailəsinin rifahını təmin edən əsas mənbə qoyundan danışılır. Sayaçı sözlərin açar sözləri qoyun, quzu, pendir, qaymaq, kərəz, sürü, çoban, sayaçı, çəpiş, qoç, həmçinin mənim əlavələrim var bura. Qoyunun verdiyi, deməli, məhsullar nələrdir? Pendir, sonra süd, qaymaq, bu tip ifadələr də sayaçı sözlərin açar sözü kimi götürülə bilər. Bunları gördük, sayaçı söz kimi qəbul edə bilərik. Deməli, sayaçı sözlərdə eyni ilə holavarlar kimi bir bənd, 7 misra, heca vəznində A, B, A şəklində qafiyələnirlər. Buraya yazmışdım heca vəzni. Yazmamışam, amma heca vəznində olurlar. 7 misra yox, bir bənd, 4 misra olmalıdır. Burada nəsə çaşqınlıq olub. 7 heca yazmaq istəmişəm, onu yazmamışam böyük ehtimalla. 7 heca, 4 misra, 7 heca A, B, A şəklində qafiyələnir. Baxın, nənə manazlı qoyun, qırqovul gözlü qoyun. Pendiri kəsmə, qatığı üzlü qoyun. Baxın, həm pendir, qatıq, yəni qoyunun verdiyi məhsullardan danışılır, həm də qoyun açar söz işlənib. Baxırsınız, indi 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə sait var, deməli 7 dənə heca var. 1, 2, 3, 4. 4 dənə misra var, bir bənd formasındadır. Qafiyəsi də nənə manazlı qoyun, deməli qırqovul gözlü qoyun. Pendiri kəsmə, qatığı üzlü qoyun. Baxın, burada işlənib hamısında qafiyələri düzürsüz. A, B, bu fərqləndi. A, B, A şəklində getdi qafiyəsi. Bu da belə. Bu bizim əmək nəğmələrimiz. Burada əlavə bir şey yoxdur. Bəzən sayıcı sözlərdə verir ki, sayıcı sözlər əkinçiyə müraciətlə oxunur. Xeyr. Və ya çobana müraciətlə oxunur. Xeyr. Sayıcı sözlər nə çobana, nə də əkinçiyə müraciətlə oxunur. Qoyuna müraciətlə oxunur və qoyundan danışılır.
Keçirik mövsüm nəğmələrinə. Mövsüm nəğmələri çox asan. Mövsüm nəğmələri ilin müxtəlif fəsilləri ilə bağlıdır. Mövsüm nəğmələri, yəni o dövrdə insanlar fikirləşirmişlər ki, bir-iki dəfə təsadüf nəticəsində indi mövsüm nəğməsi oxuyublar. Həmin bunlar, məsəl üçün, bu nəğməni oxuyan vaxtda bir təsadüf olub, məsəl üçün, yağış yağırmışsa, yağış kəsib, gün çıxırmışsa, məsəl üçün, yağış yağıb, yağışın yağmasını istəyəndə oxuduqları mahnıdan sonra bunlar da inanıblar ki, biz nəğmə oxuyuruq və havanın şəraitini bu nəğmə vasitəsilə dəyişdiririk. Buna inanıblar və mövsüm nəğmələrini yaradıblar. Hər fəslə uyğun olaraq bir mövsüm nəğməsi oxuyurmuşlar. Deməli, mövsüm nəğmələrinə aid əsas nümunələri yadda saxlayın. Qodu, gün çıx və səməni mövsüm nəğmələrinə aid əsas nümunələrdir. Ən çox qodu ilə gün çıxı görəcəksiniz siz. Səməni çox da düşmür. Səməndə əlavə Xıdır Nəbi də var. Səməni bunlar deməli Novruz bayramı ilə əlaqəli olan mövsüm nəğmələrdir. Ən çox qodu və gün çıx sizin qarşınıza çıxacaq. Yadda saxlayın, bunlar mövsüm nəğmələrdir və bəzən testlərdə verir xüsusi melodiyası. Xeyr, bunların xüsusi melodiyası olmur. Xüsusi melodiyanın olmağı mahnıya aiddir. Deməli, bu bizim mövsüm nəğmələrimiz bu qədərdir bunlarla bağlı. Keçirik mərasim nəğmələrinə. Mərasim nəğmələri xalqın məişəti, güzəranı ilə bağlı olur. Mərasim nəğmələri özü də məzmun, forma yox, məzmun cəhətdən iki hissəyə bölünür. Toy nəğmələri və ağıllar olmaqla. Ağıllar, yəni yas nəğmələri də ola bilər, belə də deyə bilərik. Deməli, mərasim nəğmələri xalqın məişəti, güzəranı ilə bağlıdır. Yadda saxlayın. Xalqın güzəranı ilə, məişəti ilə bağlı olan nəğmələr. Burada məişət nəğmələri də var. Ayrıca olaraq məişət nəğmələri də görəcəksiniz siz, ayrıca başlıq olaraq, nəğmə növü olaraq. Amma xalqın məişəti ilə bağlı olan, güzəranı ilə bağlı olan nəğmələr deyəndə siz məişət yox, mərasim nəğmələrini götürməlisiniz. Mərasim nəğmələri dedik ki, məzmun cəhətdən toy və ağalar olmaqla iki hissəyə bölünür. Toy nəğmələri xalqın ailə, məhəbbət, sədaqət kimi hisslərini özündə əks elətdirir. Bu hisslər toy nəğmələrində öz əksini tapır. Toy nəğmələri əsasən xoş sonluqla bitir. Xoş sonluqla bitən toy nəğmələrinin sonunda duvaq qapmadan istifadə olunur. Nümunə deyək, məsəl üçün, zülf töküb üzə dilbər, çıxıbdı düzə dilbər. Duvaq salın üzünə, gəlməsin gözə dilbər. Baxın, dilbər falan işlənib bilinir ki, yəni məhəbbət mövzusundadır. Toy nəğməsidir bu. Baxanda məzmunundan bilmək olur zaten. Çox vaxt da bu nümunə işlənir elə. Bir də ağılar var. Ağılar da insan ölümü ilə bağlı qəm, kədər hisslərini özündə əks elətdirir. İnsan ölümü ilə bağlı qəm, kədər hissləri ağılarda öz əksini tapır. Deməli, ağlara da nümunə deyə bilərik ki, ağlaram ağlar kimi, dərdim var dağlar kimi. Xəzəl ollam, tökülləm, viranə bağlar kimi. Baxın, fikir verin, burada da elə məzmundan tutmaq olur ki, elə ağlamaqdan, bəzən kəfən falan sözləri, ölüm sözü keçir. Ağlamaq, ölüm, dərd, qəm, qüssə kimi sözlərin keçdiyi cümlələr, deməli, bir mətlik formalarımızda ağılar sayılırlar. Bu arada nəğmələrin hamısına aiddir. Nəğmələrin hamısı deyə bilərik ki, deməli, əksəriyyəti, yəni hamısı da deməli bir-iki istisna çıxmaq şərti ilə hamısı A-A-B-A şəklində qafiyələnir. Bir bəndlik formalardır. 4 misradan, 7 hecadan ibarət olurlar və heca vəznində olurlar. Həmçinin ağılar da və toy nəğmələri də digər nəğmə növləri kimi eyni bu forma xüsusiyyətlərindədir. Keçirik məişət nəğmələrinə. Bir dəqiqə gözləyin. Aha. Deməli, məişət nəğmələri nədir? Məişət nəğmələri də laylalar və oxşamalar olmaqla iki hissəyə bölünür. Məişət nəğmələri ümumiyyətlə gündəlik oxunan nəğmələrdir. Yadda saxlayın. Xalqın məişəti, güzəranı ilə bağlı olan nəğmələr dedikdə mərasim, gündəlik oxunan nəğmələr dedikdə məişət nəğmələrini götürürük. Məişət nəğmələri laylalar və oxşamalar olmaqla iki hissəyə bölünür. Laylalar ana körpəni yatıran zaman həzin səslə oxuyur laylaları. Laylalarda övladının gələcəyi ilə bağlı ananın hiss və düşüncələri öz əksini tapır. Laylalara aid nümunə kimi deyə bilərik ki, laylay dedim yatasan, qızılgülə batasan, qızılgülün içində şirin yuxu tapasan. İndi bu bir hissəsidir həmin laylanın. Yəni, tam versiyası da var, nəsə də bildirsə laylanı da hamı bilir. Dedik ki, laylalar ana körpəni yatıran zaman həzin səslə oxuyur. Və övladının gələcəyi ilə bağlı hiss və düşüncələr laylalarda öz əksini tapır.
Oxşamalarsa bir digər adı ilə ləqəbi nədir? Nazlama və əzizləmə. Oxşamalarda nazlama və əzizləmə də adlanır. Oxşamalarsa körpəni əzizləyən zaman körpə oyaq olarkən yüksək və enerjili səslə oxunur və oxşamalar ikilik və dördlük formasında ola bilir. Oxşamalar dedik ki, nazlama, əzizləmə adlanır. Oxşama ilə laylanın fərqi nədir deyək. Laylalar həzin səslə, yəni alçaq tonda oxunur və körpəni yatıran zaman oxunur. Oxşamalarsa yüksək səslə, enerjili səslə oxunur və körpə oyaq olan zaman oxunur. Belə. Bir də oxşamalar ikilik və dördlük şəklində ola bilir. Laylalarsa yalnız dördlük şəklində olur. İkilik şəklində nə deməkdir? Yəni 2 dənə misradan da ibarət ola bilir, 4 dənə misradan da ibarət ola bilir. Laylalarsa yalnız 4 dənə misradan ibarət olur, digər nəğmə növlərimiz kimi. Deməli, oxşamaya da aid nümunə deyə bilərik ki, balama qurban inəklər, balam haçan iməklər. Bu da bizim oxşamaya aid bir saniyə nümunəmiz. Keçək indi digər nəğmə növümüzə, qəhrəmanlıq nəğmələrinə. Bu arada yadda saxlayın, bununla bağlı bir-iki belə məqamda deyim. Yadda saxlayın, oxşamalar var ki, oxşamalar dedik ki, həm ikilik, həm dördlük formasında olur. Buna əsasən deyə bilərik ki, oxşamalar sabit forma xüsusiyyətinə malik deyil. Dəyişkən formadır. Çünki həm 2 dənə beyt ola bilər belə, həm də 4 dənə beyt nə edə əslində 4 dənə misra ola bilər alt-alta. Ona görə sabit forma xüsusiyyəti yoxdur onda. Qəhrəmanlıq nəğmələrinə keçsək, qəhrəmanlıq nəğmələri xalqın igid oğullarını düşmənlə döyüşdə mərdliyə səsləyən nəğmələrimizdir. Qəhrəmanlıq nəğmələri əsasən qəhrəmanlıq dastanlarında istifadə olunur. Nümunə kimi Kitabi Dədə Qorqud, Koroğlu, Qaçaq Nəbi kimi nümunələri qəhrəmanlıq nəğmələrinə aid nümunə kimi deyə bilərik. Ən çox istifadə olunan nümunə isə bu nümunədir. Dəlilərin bugün dava günüdür, müxənnət ordusu talanmaq gərək. Sonra keçirik nəğmələrlə işimiz tamamilə bitdiyinə görə mahnılara. Mahnı nə idi, nəğmə nə idi? Gündəlik həyatda istifadə olunanda çox bir-birinə sinonim sözlər kimi istifadə edilir və bir fərqi yox imiş kimi gəlir bizə. Amma əslində bunlar arasında ciddi fərqlər var. Mahnı və nəğmə nədir? Nəğmə daha qədimdir. Yadda saxlayın. İlk öncə bunların fərqini bilmək lazımdır. Nəğmə daha qədimdir. Mahnı isə nisbətən sonradan yaranıb. Dedik ki, zaten İşvaq xalq ədəbiyyatının ən qədim nümunəsi nədir? Əmək nəğmələri, holavarlar və sayacı sözlər, düzdürmü? Yəni, bunun ən qədim nümunəsi holavar və sayacı söz olduğuna görə ən qədim şifahi xalq ədəbiyyatının deməli janrı da nəğmə janrıdır. Lirik növdə janrı da nəğmə janrıdır. Mahnılarsa daha sonradan yaranıb. Yadda saxlayın. Mahnıların özünə məxsus melodiyası olur. Nəğmələrdə isə özünə məxsus melodiya söhbəti olmur. Yəni, bu nə deməkdir? Mahnılar oxunan zaman arxadan hər hansı bir musiqi aləti ilə dəstək olunur buna. Yəni, belə deyim də, asan formada. Amma nəğmələrdə bu ola bilməz. Məsəl üçün, nəğmələrdən götürək layla. Layla düzdürmü? Məişət nəğməsidir. Tutaq ki, uşaq yatanda layla oxuyursan. Uşaq yatanda sən layla oxuyursan, arxadan da kimsə tutaq ki, zurna çalır. Musiqi alətinə dəstək verir. Uşaq disinərək olmaz. Məsəl üçün də indi ən rahat nümunə ilə deyirəm. Amma normal mahnılarda, məsəl üçün, əsasən mahnılar harada oxunur? Toylarda falan, düzdürmü? Bu zaman bu mahnılarda isə arxadan, yəni hər hansı bir musiqi alətindən dəstək verilə bilər. Bu problem yaratmır. Amma nəğmələrdə bu hal yaşanmır. Deməli, mahnıların özünə məxsus melodiyası, ahəngi, musiqi havası olduğu halda nəğmələrdə bu şey olmur. Yadda saxlayın, mahnılarda xalqın sevinci, təbiətə məhəbbəti öz əksini tapır. Mahnılara aid nümunələri mütləq yadda saxlayın. Qaragilə, Apardı sellər saranı, bir də İrəvanda xalq qalmadı. Bunlar bizim mahnılara aid olan nümunələrimizdir. Qaragilə, Apardı sellər saranı və İrəvanda xalq qalmadı. Nəğmələrimiz nə idi? Qodu gün çıx. Bu bizim lirik növümüz. Şifahi xalq ədəbiyyatının lirik növünün nəğmə janrı bitdi. Keçirik indi şifahi xalq ədəbiyyatının lirik növünün bayatı janrına. Nəğmə və bayatı bitdi. Nəğmə və mahnı bitdi. Bir dənə qaldı bayatı. Bayatı janrı da nədir? Bayatı janrı ümumiyyətlə kövrək, həzin duyğuları əks etdirən bir janrdır. Bayatı məzmun cəhətdən 2 hissəyə bölünür. İctimai məzmunda olan bayatlarımız var, yəni vətənpərvərlik mövzusunda yazılan bayatlar, bir də məhəbbət mövzusunda olan bayatlarımız var ki, biz bunu da məzmunundan, sözlərdən tuta bilirik ki, bayatın hansı növündədir.
Dediyim kimi, bayatlarda kövrək, həzin duyğular öz əksini tapır. Bunu dedikdə biz bayat janrı kimi götürürük. Bayatlar həcmcə kiçik olur, yəni lakonik janrdır. Bitkin fikir bildirir. 4 misra, 7 heca, A, B, A, C, daha doğrusu A, B, A şəklində qafiyələnir. Heca vəznində yazılır. Yadda saxlayın, bayatı həm janr, həm də forma xüsusiyyətidir. Bu nə deməkdir? Bunu indi deyəcəm. Açar sözləri bayatının əzizim, əziziyəm, mən aşiq, aşiqəm, gülüm və sair tipli sözləri biz bayatının açar sözləri kimi götürə bilərik. Daha çox aşıq yaradıcılığında istifadə olunub bayatlar. Yadda saxlayın, nəğmələr də bayatı şəklində olur. Biz nə dedik? Bayatı həm janr, həm də forma xüsusiyyətidir. Yəni həm bir şeir şəkildir, həm də ki janrdır. Bu dediklərimizin hamısı bayatı janrına aiddir. Bayatının forma, yəni şəkil, nəğmə bayat şəklində var. Yəni şəkil xüsusiyyəti olmağı nə deməkdir? Bayatının forma xüsusiyyəti nə idi? 4 misra, 7 heca, A, B, A, bir də heca vəznində olmağı. Biz bunu harda görmüşdük? Bütün nəğmələrdə biz dedik ki, baxın 4 misra, 7 heca, A, B, A şəklindədir. 4 misra, 7 heca, A, B, A şəklindədir qafiyəsi. Bu bütün nəğmələrdə belədir. Yəni, nəğmələrimiz də bayatı şəklində olurlar. Bunda olan A, B, A, 7 heca, 4 misra bayatıya məxsus olan bir şeydir. Əgər hər hansısa bir nəğməni bu formada görürsənsə, deməli bayatı şəklindədir. Bu da belə. İndi keçək bayatıya aid nümunəyə. Bayatlar, məsəl üçün deyək, əzizim vətən yaxşı, geyməyə ketan yaxşı. Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Fikir verin, həm əzizimdən başladı. Buna görə biz bunu bayat götürə bilərik. Həm də ki, qafiyə quruluşu uyğun gəlir. Baxın, A, B, A şəklində gedir. A, B, A şəklində qafiyələnir. Deməli, vətənpərvərlik mövzusunda olan bayatımızdır. Belə, 4 dənə misradır, 7 dənə də hecadır hər misrasında və heca vəznində sayılır. Bu da belə. Bu bizim lirik növümüz. Keçirik indi şifahi xalq ədəbiyyatının epik növünə. Şifahi xalq ədəbiyyatının epik növündə də əsas təsvir və təhkiyat dedik. Epik növünün ilk janrı əfsanə janrıdır. Əfsanələr folklorun ən qədim janrlarındandır. Ağlasığmaz, möcüzəli varlıqlar olur əfsanələrdə. Əfsanələrdə insanın daşa, heyvana çevrilməsi kimi motivlər, hissələr öz əksini tapır. Yəni qeyri-adi, möcüzəli, ağlasığmaz varlıqlar olur əfsanələr dediyim kimi. Əfsanələr yalnız nəsrli olur. Bunu yadda saxlayın, yalnız nəsrli olur. Əfsanələr mövzu və məzmun cəhətdən 4 hissəyə bölünür. Zoonimik əfsanələr, toponimik əfsanələr, etnomik əfsanələr və kosmonomik əfsanələr. Deməli, zoonomik əfsanələr adından da məlum olduğuna görə zoo, heyvanlarla bağlı olan əfsanələrdir. Toponomik əfsanələr coğrafi yer adları ilə bağlı olur. Etnomik əfsanələr tayfa adları, kosmonomik əfsanələr isə səma cisimləri ilə bağlı olan əfsanələrdir. Deməli, əfsanənin məzmun cəhətdən neçə növ oldu? 4. Əfsanələrimizdən də bizə məlum olan əfsanəmiz Səməndər quşu əfsanəsi var. Hansı ki, Səməndər quşu əfsanəsində də məzmununu qısaca desəm, oda inam, birinci bunu deyək, Səməndər quşu əfsanəsində oda inam və quşa tapınma motivləri öz əksini tapır. Oda, inam, quşa, deməli. Səməndər quşu əfsanəsində oda inam, quşa tapınma motivləri öz əksini tapır. Səməndər quşu əfsanəsinin qısaca məzmununu desəm, Səməndər quşu əfsanəsində bir quş olur, Səməndər quşu. Bu quş öz balalarının uçmağa, qanad açıb uçmağa başladığını görəndə sevincindən poladdan olan dimdiyini çaxmaq daşından olan caynağına vurur. Vurur deyəndə daha doğrusu sevinir, qanad çalır və poladdan olan dimdiyi çaxmaq daşından olan caynağına dəyir və nəticədə bu quş alov alır və yanır. Deməli, balalarının uçmağa başlandığını görəndə sevincindən poladdan olan dimdiyi çaxmaq daşından olan ayağına dəyir, yəni caynağına dəyir təsadüfən və nəticədə quşumuz alov alır və yanır, kül olur. Bu Səməndər quşu əfsanəsinin mənasız qısa məzmunudur. Burada oda inam, quşa tapınma motivləri öz əksini tapıb. Belə. Sonra keçirik rəvayətlərə. Rəvayətlərdə də əfsanələrdən fərqli olaraq real həyat hadisələri öz əksini tapır. Rəvayətlər də mövzu və məzmun cəhətdən iki hissəyə bölünür.
tarixi şəxsiyyətlərlə bağlı olan rəvayətlər və yer adları ilə bağlı olan rəvayətlər. Bizə məlumdur tarixi şəxsiyyətlərlə bağlı olan rəvayətlərdən Astiaq, Nuh peyğəmbər daha doğrusu, bir də Tomris rəvayətləri deməli tarixi şəxsiyyətlərlə bağlı olan rəvayətlərimizdir. İndi rəvayət nədir, əfsanə nədir deyəcək olsaq, dediyim kimi, rəvayətlər reallıqla bağlı olur, əfsanələrdə isə reallıq qəti şəkildə öz əksini tapmır. Rəvayətlər də yalnız nəsrlə yazılır. Yadınızdadsa bayaq dedim, əfsanələr də yalnız nəsrlə yazılır. Bu oxşar cəhət kimi götürülə bilər. Amma əlbəttə ki, fərqi dediyim kimi, rəvayətlərdə reallıq olur, əfsanələrdə isə olmur. Rəvayətlər müəyyən bir müddət keçdikcə öz reallığını itirirlər. Niyə? Çünki məsəl üçün 50 il bundan qabaq, 30 il bundan qabaq danışılan bir rəvayətin inandırıcılıq səviyyəsi ilə hal-hazırda danışılan rəvayətin inandırıcılıq səviyyəsi eyni deyil. 30 il bundan qabaq danışılan rəvayətə hal-hazırda bu indiki dövrümüzdə inananlar elə də çox deyil. Ona görə deyirik ki, müəyyən bir müddət keçdikcə rəvayətlər öz reallığını itirir. Bu cümləni mütləq yadda saxlayın, bəzən testlərdə qarışdırıcı məqam olaraq verirlər. Sonra keçirik digər janrımız lətifə janrına. Epik növün 3-cü janrı olan lətifə janrı cəmiyyətdə olan daha doğrusu cəmiyyətdə ailə məişətdə müşahidə olunan nöqsanları tənqid eləyir. Cəmiyyətdə ailə məişətdə müşahidə olunan nöqsanları tənqid eləyən deməli janrımız hansı janr oldu? Şifahi xalq ədəbiyyatının epik növünün lətifə janrı. Deməli, lətifə janrında yumorla yanaşı, satira və sarkazm da öz əksini tapır. Yəni, təkcə yumor yox, sadəcə, belə deyim, islah edici gülüş yox, tənqid edici və öldürücü gülüşdən də istifadə olunur lətifədə. Lətifələr daha çox deyəndə nəsrlə yazılır. Yalnız nəsrlə yazılır. Daha çox lətifə yazanlarımız Molla Nəsrəddin, Bəhlul Danəndə və Abdal Qasımdır. Tanınan lətifələrimizdən bir ikisini desəm, Dava Yorğan davasıdır və Bişmiş toyuğun gülməyə gəlir. Bu da bizim lətifələrimizdir. Deməli, Dava Yorğan davasıdır lətifəsinin qısaca məzmununu danışsam, Dava Yorğan davasıdır lətifəsində Molla Nəsrəddinin lətifəsidir bu arada. Bu lətifədə Molla Nəsrəddin deməli, bu lətifəyə əsasən Molla Nəsrəddin bir gün axşam öz xanımı ilə yatırmış, yəni gecə imiş, evdə yatırmışlar və çöldən bir hayküy səsi gəlir, dava səsi gəlir. Xanımı Molla Nəsrəddini uyandırır ki, get bax gör, yəni çöldə bizim küçədə nə səsdir də, bu belə hay qopub nə səsdir belə. Molla Nəsrəddin də elə yatdığı yerdən çiynində yorğanla çıxır çölə. Çiynində ədyalla çıxır çölə. Çölə çıxır və bu çölə çıxanda da birdən kimsə bunun arxasından gəlir, çiynindəki yorğanı oğurlayır, qaçır. Və bundan sonra da elə çöldəki səs səmir, kəsilir. Molla Nəsrəddin qayıdır evə, xanımı deyir ki, bəs bu nə səs küyüdü, nə səs küymüş, yəni nə baş veribmiş. Molla Nəsrəddin də deyir, heç nə, deyəsən elə dava bizim yorğanın davasıymış. Yəni təsadüfən onun yorğanı götürüləndən sonra səs kəsilir. Bu da belə bir fikir bildirir. Əlbəttə ki, bunun altında, ayrıca bu cümlənin altında nə qədər deməli tənqidi məqamlar durur ki, məsəl üçün orada bir dava olub, gecə vaxtı belə olsa gəlib çiynindəki yorğanı götürüb gedirlər də iki daşın arasında. Ölkədəki oğurluq, bu acınacaqlı vəziyyətin tənqid öz əksini tapıb bu lətifədə. Ona görə deyirik ki, lətifələrdə sadəcə gülüş yox, həm də satira, tənqid edici gülüş olur. Yəni lətifələr elə belə güldüm keçdim mənasında yazılmır. Bu bizim lətifələr. Dediyimiz kimi nəsrlə yazılır, həm satira, həm sarkazm, həm də yumor olur lətifələrdə. Daha çox lətifə yazanlarımız da Molla Nəsrəddin, Bəhlul Danəndə, Abdal Qasım. Bizə məlum olan lətifələrimizdən adını desəm, Dava Yorğan davasıdır, bir də Bişmiş toyuğun gülməyə gəlir lətifələri var. Sonra keçirik atalar sözlərinə. Atalar sözləri də xalqın əsrlər boyu qazandığı həyat təcrübələrindən yaranan sözlərimizdir. Atalar sözləri xalq tərəfindən qiymətli, yəni yüksək qiymətləndirildiyinə görə müdrik sözlər və qanatlı sözlər olaraq da adlandırılır. Atalar sözləri ümumiləşmiş, yığcam, bitkin ifadələrdir və bitkin fikir bildirirlər. Atalar sözləri yadda saxlayın, həm nəzm, həm də nəsrlə yazıla bilər. Yəni, həm adi danışıq dilində, həm də şeir formasında yazıla bilər. Atalar sözlərinə aid nümunə desək, məsəl üçün, iş insanın cövhərdir nümunəsini deyə bilərik. İş insanın cövhərdir, atalar sözüdür və bitkin fikir bildirir. Sonra keçirik məsəllərə. Məsəllər nədir? Məsəllər də hər hansısa bir lətifənin sonluğu olaraq ortaya çıxan deməli janrımızdır, məsəl janrı.
Lətifələr deyilir və əsasən lətifələrin sonundakı o sonluq əsas cümlə də sonradan məsələ çevrilir. Bu da bizim olur məsələmiz. Dediyim kimi, məsəl üçün sizə desə ki, hər hansısa bir janrın yaranmasında rolu olur, buna lətifə götürə bilərsiniz. Lətifə janrının məsəl janrının yaranmasında rolu var. Çünki onun sonuncu cümləsi demək olar ki, əksər məsələlərdə aparıcı rol oynayır. Məsələlər dediyim kimi həm nəzm, həm də nəsrlə yazıla bilər. Məsələlərdə bitkin fikir bildirmir və izaha ehtiyacı olur. Məsəl üçün, dava yorğan davasıdır. Məsələn, dava yorğan davasıdır bayaq nə dedik? Dedik ki, lətifədir, düzdürmü? Burada demişdik. Dedik ki, lətifədir. Amma yadda saxlayın, dava yorğan davasıdır. Lətifənin sonunda deyilən Molla Nəsrəddin dilindən bayaq danışdım lətifəni. Həmin lətifənin sonunda Molla Nəsrəddin dilindən deyilən dava yorğan davasıdır ifadəsi sonralar artıq el arasında məsələ də çevrilib. Bu da belə. Sonra keçirik tapmacalara. Tapmacalar da müəyyən əşya və ya hadisə barədə üstörtülü şəkildə fikir bildirir. Tapmacalarda müəyyən əşya və ya hadisə barədə üstörtülü fikir öz əksini tapır. Və ya da saxlayın, üstörtülü fikir öz əksini tapır tapmacalarda. Tapmacalar əşyanın məcazi təsviri sayəsində ortaya çıxırlar. Tapmacalarda həm nəzm, həm də nəsrdən istifadə olunur. Həm nəzm, həm nəsrdən istifadə. Yəni həm nəzm, həm də nəsrlə yazıla bilərlər. Şeir dili və adi danışıq dilində. Tapmacaları hərfi mənada anlamaq düzgün deyil. Çünki anlamaq olmaz. Yəni tapmacanı gərək fikirləşəsən. Məsəl üçün deyirəm, o yanı qaya, bu yanı qaya, içində sarı maya. Belə idi o, o yanı qaya, bu yanı qaya, içində sarı maya. Məsəl üçün sən bunu oxu. Əgər fikirləşməsən, bunun nə olduğunu bilməyəcəksən. Bu arada açmacası yumurtadır. Yadımdan çıxmışdı. Açmacası yumurtadır. Nəsə, sən bunu belə oxuduğun forma ilə anlaya bilmərsən. Sadəcə fikirləşərək anlamalısan. Ona görə deyirik ki, tapmacaları hərfi mənada anlamaq düzgün deyil. Tapmacalarda obrazlı təfəkkür, məntiqi düşüncə tələb olunur. Yəni obrazlı təfəkkürün, məntiqi düşüncən yoxdursa, dediyim kimi, məntiqin yoxdursa tapmacanı anlaya bilmərsən. Ona görə bu da gedir. Sonra deyir ki, zehnin inkişafı. Tapmacalar zehnin inkişafına deməli köməklik göstərir. Çünki biz avtomatik onu düşünəndə, tapmacanı tapmağa çalışanda zehnimizi işə salırıq. Məsələn, o yanı qaya, bu yanı qaya, içində sarı may deyəndə bir fikirləşirik ki, bu nə ola bilər? Məsələn, o yanı çəpər, bu yanı çəpər, içində atlı çapar. Fikirləşirik ki, nə ola bilər və nəticədə cavab tapırıq. Ona görə tapmacalar zehnin inkişafına kömək eləyirlər. Sonra var yanıltmacılar, tapmacalarla oxşardır, lakin yanıltmacılar səs oyunu üzərində qurulur. Bir-birinə oxşar səslərdən ibarət sözlər təkrarlanır yanıltmacılarda. Yanıltmacılar tapmacalar kimi həm nəzm, həm də nəsrlə yazıla bilər. Yanıltmacılarda nitqin inkişafı özünü göstərir. Tapmacalar zehni inkişaf elətdirir. Yanıltmacılar isə nitqi inkişaf elətdirir. Məsəl üçün, Aşpaz Abbas aş asmış. Məsəl üçün, bu yanıltmacımızda həm səs oyunu üzərində quruldu, bir neçə dənə oxşar səslər təkrarlandı sözlərdə, həm də nitqin inkişafına köməklik eləyir. Çünki tez-tez deyirik yanıltmacları və avtomatik nitqimiz də sürətlənir və axıcı olur. Tapmacalar, daha doğrusu yanıltmacılarda yadda saxlayın, yumordan istifadə olunur. Yəni yumor, satira və sarkazm yox, amma yumor ola bilər yanıltmacılarda. Sonra keçirik nağıllar. Nağıllar da sabit forma xüsusiyyətinə malik janrımızdır şifahi xalq ədəbiyyatında. Nağıllar yəni dəyişkənlik olmur. Nağıllarda bütün hadisələr əsas qəhrəmanla, baş obrazla bağlı olur. Nağıllarda xeyrin şər üzərində qələbəsi olur hər zaman. Nağıllar əksər hallarda qəhrəmanı ideallaşdırılır. Deməli, nağıllarda əksər hallarda qəhrəman ideallaşdırılır. Baş obrazımız ideal bir obraz kimi verilir. Nağıllarda özünə məxsus başlıq olur. Nağıllar özünə məxsus başlıqla başlayır və bəzən də özünə məxsus başlıqla bitir. Amma hər zaman yox. Hər zaman özünə məxsus bir başlıqla başlamaya da bilər. Məsəl üçün, bu nə deməkdir? Məsəl üçün, biri var idi, biri yox idi. Məsəl üçün, filan kəs var idi. Biri var idi, biri yox idi. Artıq özünə məxsus bir başlıqdır. Həmçinin rəvayətlərdə də yadda saxlayın. Epik növün rəvayət janrında da əsasən özünə məxsus bir giriş olur bəzi hallarda, yəni əksər hallarda. Məsəl üçün, rəvayətə görə belə rəvayət edir ki, bu rəvayətdən belə bilirik ki, falan bu tip ifadələrlə başlayır rəvayətlərdə. Nağıllar da əsasən biri var idi, biri yox idi. Bu tip ifadələrlə başlayır. Göydən 3 alma düşdü, biri filan kəsin, biri filan kəsin, biri filan kəsin. Bu tip ifadələrlə də bitir.
Bu bizim nağıllarımız. Nağıllar məzmun və mövzu cəhətdən 3 hissəyə bölünür. Yadda saxlayın, 3 hissəyə bölünür. Sehirli nağıllar, heyvanlarla bağlı olan nağıllar və məişət nağılları. Sehirli nağıllar əsasən sehirli nağıllarda sehirli qüvvələr öz əksini tapır və baş obrazımız sehirli qüvvələrdən yardım alır. Aha. Deməli, sehirli nağıllar nə oldu? Sehirli nağıllarda ağla sığmaz, deməli, obrazlar öz əksini tapır və baş obrazlarımız sehirli qüvvələr olur. Sonra gəlir heyvanlarla bağlı olan nağıllar. Heyvanlarla bağlı olan nağıllar da, yəni əsasən burada baş obrazlar heyvanlar olur və heyvanlar xeyri və şəri təmsil etməklə 2 hissəyə bölünür. Hər zaman da xeyrin şər üzərində qələbəsi öz əksini tapır. Heyvanlarla bağlı nağıllarda həmçinin yadda saxlayın, haqsızlıq və ədalətsizliklə mübarizə öz əksini tapır heyvanlarla bağlı olan nağıllarda. Yadda saxlayın, haqsızlıq və ədalətsizlik öz əksini tapır desək, daha doğrusu haqsızlıq və ədalətsizliklə mübarizə öz əksini tapır desək, məişət yox, heyvanlarla bağlı olan nağıllar götürülməlidir. Məişət nağılları nə idi? Məişət nağıllarda gündəlik danışılan nağıllardır və daha çox reallıqla bağlıdır. Bax, yadda saxlayın. Heyvanlarla bağlı olan nağıllar və sehirli nağıllardan daha çox reallıqla bağlı olan nağıllarımız məişət nağıllardır. Məişət nağılları dediyimiz kimi gündəlik danışılan nağıllardır. Və məişət nağıllarında əsasən baş qəhrəmanımız ideallaşdırılır. Baş qəhrəman qarşısına çıxan bütün çətinlikləri, bütün zorluqları, yəni türklər deməli, öz ağlı və bacarığı sayəsində dəf eləyir. Baş qəhrəmanımız deməli, xaraktercə sakit, sadə, təvazökar, ağıllı və bacarıqlı bir obraz olur məişət nağıllarında. Və bu sayələrdə də, bu xüsusiyyətləri sayəsində də bütün şər qüvvələrə qalib gəlir. Bu da bizim məişət nağıllarımız. Bir də nəsə deyəcəydim, deyəsən yenə unutdum. Ümumiyyətlə bizim artıq bununla da şifahi xalq ədəbiyyatımızın lirik və epik növləri bitmiş sayılır. İndi bir neçə dənə ümumiləşdirmə bura gətirsək, yadda saxlayın. Dedik ki, həm nəzm, həm də nəsrlə yazılanlarımız hansılar oldu? Həm nəzm, həm də nəsrlə olanlarımız hansılar oldu? Məsəl üçün, adicə epik növdən götürək. Həm nəzm, həm nəsrlə olanlarımız oldu. Bir-birini oxşayanlar var, yadda saxlayın. Atalar sözüdür, məsəllərdir. Məsələmlə bağlı bir iki şey demədim, indi əlavə eləyəcəm. Bir də tapmacalardır, bir-birini oxşayanlar. Tapmaca, yəni dərs adı baxımından bir-birini oxşayanlar və yanıltmacılar. Məzmunca bir-birini oxşayanlar, atalar sözü, məsələlər, tapmaca və yanıltmacılar həm nəzm, həm nəsrlə yazılır. Nəzm, nəsr. Yerdə qalanlar yalnız nəsrlə yazılanlardır zaten. Bu da belə. Bir də şifahi xalq ədəbiyyatında sabit forma xüsusiyyətinə malik olanlar. Sabit forma xüsusiyyətinə malik olanlar. Nələr dedik? Bir dedik, bayatılar, düzdürmü? Bir də nağıllar. Deməli, sabit forma xüsusiyyətinə malik olanlar hansılarımız oldu? Nağıllar və bayatlar sabit forma xüsusiyyətində olur. Yəni, şifahi belə olsa dəyişkənlik yoxdur bunlarda. Yəni, dəyişmirlər əksər hallarda. Əksər deyəndə, yəni heç bir halda dəyişmirlər, sabit forma xüsusiyyətindədirlər. Bu da belə. Sonra bir də əlavə olaraq məsəl üçün deyə bilərik ki, əfsanə ilə rəvayətin fərqini dedik. Əfsanədə reallıq qəti şəkildə olmur, rəvayətdə isə reallıq olur. Bir müddət sonra öz reallığını itirsə də, yəni olur. Bir də oxşar cəhət kimi deyə bilərik ki, əfsanələrlə rəvayətlər üçün hər ikisi nəsrlə yazılır. Hər ikisi yazılı nəsr nümunəsidir. Sonra başqa nə oxşarlıq çıxarda bilərəm şifahi xalq ədəbiyyatından? Hə, burada elə məsələlərlə atalar sözlərində bir şey demək yadımdan çıxmışdı. Baxın, məsələlərlə atalar sözlərinin fərqləri bunlardır ki, məsələlər bitkin fikir bildirmir, izaha ehtiyacı olur. Atalar sözlərinin isə bitkin fikir bildirir, izaha ehtiyacı olmur. Hər ikisinin ortaq cəhəti kimi deyə bilərəm ki, hər ikisi lakonik, yəni yığcam janrdır. Hər ikisində hikmətamiz fikirlər öz əksini tapır. Aha. Bu da bizim oldu şifahi xalq ədəbiyyatının epik növü. İndi keçirik şifahi xalq ədəbiyyatının dramatik növünə. Şifahi xalq ədəbiyyatının dramatik növü 3 janrdan ibarətdir. Xalq tamaşaları, xalq oyunları və şəbihlər. Xalq tamaşaları əsasən dediyimiz kimi əyani göstərmə xalq tamaşalarında əsasdır. Xalq oyunları da məzmun cəhətdən 2 hissəyə bölünür.
Hərəki oyunlar və oturaq oyunlar. Aha. Hərəki oyunlar və oturaq oyunlar olmaqla xalq oyunları iki hissəyə bölünür. Aha. Məsəl üçün dəsmalı ver, xəndəyə düşmə, bunlar lal dinməz. Bunlar məsəl üçün oyunlara aid nümunələrdir. Bir də şəbihlər var. Şəbihlər də əsasən dini mərasimlərlə bağlı olur. Çox vaxt da Ramazan ayında oxunur şəbihlər. Dini mərasimlərlə bağlı olur. Xalq tamaşaları bir dənə yerdə qaldı. Xalq tamaşaları ilə bağlı bir-iki məqam deyəcəm. Yadda saxlayın, xalq tamaşalarında göstərmə əsasdır. İndi deyəcəksiniz ki, xalq tamaşası ilə oyunun nə fərqi var ki? Xalq oyununa xalq tamaşasının fərqi nədir ki? Yadda saxlayın, xalq tamaşası səhnədə oynanılır və mütləq kiməsə göstərmək, kimsə əyləndirmək məqsədilə oynanılır. Oyunlarsa özün üçün oynayırsan və özünü əyləndirirsən. Fərq budur. Xalq tamaşalarına aid nümunə deyə bilərik ki, əkəndə yox, biçəndə yox, yeyəndə ortaq qardaş. Xalq oyunlarına aid nümunələr dedik. Şəbihlərə də aid nümunə deyə bilərik ki, Qasımın toy gecəsində. Sonra başqa nə deyə bilərik? Xalq tamaşalarında yadda saxlayın. Satira və sarkazm da olur. Xalq tamaşalarında satira, yumor və sarkazm öz əksini tapa bilər. Bu da belə. Başqa nə qaldı burayla bağlı? Dramatik növ çox qısadır. Bu arada yadda saxlayın. Şifahi xalq ədəbiyyatında lirik və epik növlər hər nə qədər geniş yayılsa da, şifahi xalq ədəbiyyatının dramatik növü çox az yayılıb. Yəni onlara nisbətən az yayılıb. Bunu yadda saxlayın. Bu da belə. Fikirləşirəm görüm başqa bir şey qaldı mı? Məncə qalmadı. Bir də düşünüm. Qalmadı. Belə. Şifahi xalq ədəbiyyatından da bu qədər. Əlavə eləmək istədiyim də başqa bir şey yoxdur. Çünki demək olar ki, oxşarlıq, fərqli cəhətlər falan hamısını dedim. Belə. Bir də onu deyəcəkdim. Bax, unutdum. Elə bunu demək istəyirdim ki, yadda saxlayın. Xalq oyunları, oyunlar ümumiyyətlə uşaqların uşaq orqanizminin hərəkətə olan ehtiyacından yaranır. Uşaq orqanizminin hərəkətə olan ehtiyacından yaranan janrımız hansıdır? Deməli, xalq oyunları. Bunu onsuz da yadda salmaq çətin deyil. Bu da belə.